İngiliz Ərlətov, İsazadə Ceyhun, Ekstezi İdrisov, Əsrətəli 888. Ceyhun İdrisov Əsrətəli İngə dəvət Məmmədli Həsən Finalda İdrisov Əsrətəli Qoşdurum, həbə! Qəşəysən! Qəşəysən, həbə! Qəşəysən! İşte, Məhəmməd! Məhəmməd, işte! Hadi, Məhəmməd! Qəşəy Məhəmməd 888 İdris son Məsrətəli Məhəmməd əva İdris son Məsrətəli Bay Məlli Stop Stop Kağıt su verin Stop Stop Belə davam edəsə çox gəşə Məlim, Yahya Yahya Budur Acəb Aydın Dirə Aydın Məhəmməd Məli, kaslanı gələr aşağı, ne gözü görsən? Döşəyə qıraq qoşmalı. Qəşəy Sabah Əhməd Millət əmsin, adamlar da qəşəy Adamlar da qəşəy Məhəmməd Bir saniye var. Bir saniye var. Ceyhun Məlli.